Əla vətənlər. Sonra deyirsiz ki, niyə söyrsən, niyə söyrsən? Qardaş, binam bu şəkildə baxın. Yəni sutkada 130, 150 milyon tək neftdən gəlir əldə ediyən ölkənin vətəndaşı belə zibil li eşənməz, eşitməyə layiq deyil. Eşitməməlidir. Başa düşürsüz? Bax bu nə görüntüdür biz. Bax bu nədir gördüyümüz bizim. Hə? Şəkil bu gün çəkilib. Astanovkada Zəbiliya eşir Azərbaycan qadını. Evində Bəkir Əsgər böyüdür. Amma sabah onun əsgər balasını 18 yaşına çatan kimi balasını İlham Əliyev kimi narkoman, götnü qumarda uduzmuş bir debil gələcək tutaca oğlunun qalançı dava get vətənə xidmət elə. Mehriban da orada, mamışını belə aralayacaq, qışdanı aralayacaq. Deyək Lukaşonka, gəl qahir məni. Sarkozi, gəl qahir məni. Vardanyan, gəl qahir məni qabanda sarı gəlin oynayım sənin. Neftqaz ölkəsinin vətəndaşı bu yaşamağa layiq deyil. Deyəndə ki, isyanə qalxın. Ay qardaş, bunlar nə seçki yolu ilə, nə bilim, istefa yolundan gedən de Bu ölkəni bir yandan müxalifət zəlil günə qoyubdur. Bir yandan da telekommunikasiyalar, bir yandan da bu gündə TikToklar, nə bilim nələr bu ölkəni zəlil günə qoyub. Xoş xadəm nəzarətlər bu ölkəni zəlil günə qoyub. Ona görə bu millət hələ bu millətə izah eləmək lazımdır ki, ay millət, sən, sən bu yaşayışa layiq değilsən. Üstünə dağmaq, İlhanla Mehrbanın götünə lon soxmaq lazımdır başqa cürəmələ gələn deyil çünki ilham Əliyev qanla hakimiyyətə gəlib 2003-cü ildə sizə silah çəkərək hakimiyyətə gəlib. Hakimiyyəti elə ələ keçirib İlham Əliyev. Biz də qardaş, biz də, biz də isyanla bu hakimiyyəti hərəkətə gətirməliyik. Zorla hakimiyyətə ələ başqa yol yoxdur. Yox, İlham Əliyev başqa bizə yol buraxmayım. Yoxsa ömrünüzün axırına qədər bax qiymətlər də artır. Hər şeydə qalxa qalxa gedir. Siz də bir gün bax zibiləşəcəksiniz. Məmurların, nazirlərin qapısındakı gedib zibiləşəcəksiniz. Və ya o da gedib 3 gün işləyəcəksiniz ki, nənədi bilən çörək alım yeyim. Elə günlər gözü bizi istəyir. Qəhbə mehribanın şalava qızlarının mamışına da deyil. Başa düşürsüzmü? O qadını, bu zibiləşən qadını Başa salmaq lazımdır ki, a hə, bunları beynin doldurublar da. Buların detaxa var yoxuna soxduğum, əlin ağıyı varmadan ən gəlinə soxduğum əlin ağəmin küçükləri mülki formada cəməata bir çiçəlmə siyasətindən danışa kimi deyərəm hə, onsuz da onların da net onların sərvətli, nə bilim ə, bizə ondan nə daxli? Detaxanın kürküçükləri öyrədiblər, bunların belinə yeridiblər beyninə. Şəy. Amma yox. Neft bizim sərvətdir, qardaş, bizim xalqın sərvətdir. Baştan cicdılıq deyil İlhan Əliyevin deyil və yox da Narkuşa Mehriban Əliyevinin deyil. Qəhbə Mehriban Əliyevinin deyil bu sərvət. Bir dənə narkoman qəhbə ailənin deyil bu sərvət. Qardaş, bunu artıq anlayın. Neft sizindir. Neftdən gələn milyardlar da sizindir. Başa düşürsüzmü? Bunu artıq dərk elə ki, ey Azərbaycan vətəndaşı, sən zibilləşməyə layiq değilsən.